Belə bir görüş sentyabr ayının 28-də saat 4-də inşaatçılar metrosunun yanındakı keçmiş Qələbə kinoteatrının arxasında baş verəcəkdir. Gəlin Qələbəyə və birlikdə gedək Qələbəyə. Burada Sərdar bəy mənə görə ürəyi yağırdı. Sərdar bəy, biz ərizə yazanda miting üçün 10 min adamla görüş istəmişdik və təxminən 12 minə qədər adam ora toplaşmışdı. 100 min yazmamışdıq biz. O ki, qaldı mitingdə şeir oxumağa, gərək şeiri biləsən və oxuyasan. Qudrət bəy, sənin elə intellektin və ədəbi biliklərin yoxdur. Ona görə də sən şeir oxumaq iddiasına düşmə. Bilirsən, bir il siz Əli Kərimlinin qapısının ağzında oturmuşsunuz, köməkçi işləmişsiniz və sizin içərinizdə bir kompleks qalıb. Özünüzü bağışlaya bilmirsiniz o kompleksə görə. Burada prezidentliyə namizəd mənəm, Əli Kərimli isə qəmbər deyil. Nə sözünüz var mənə deyin. Burada olmayan adamlar haqqında niyə bu qədər həqarətli danışırsınız? Və burada mən özünüzü prezidentliyə namizəd kimi yox, təxminən 5-6 nəfər burada İlham Əliyevin vəkili rolunda çıxış edir. Əgər vəkil idisə buraya niyə gəlirdi? Saxlayıram. Cəmil Həsənli, sizin 4 dəqiqə 27 saniyə vaxtınız qalır. Hörmətli tamaşaçılar, xatırladıram ki, Mərkəzi Seçki Komissiyası tərəfindən 9 oktyabr 2013-cü ildə keçiriləcək prezident seçkilərində 10 namizəd qeydə alınıb. Bugün dəyərimi masada həmin namizədlərdən artıq bir neçəsi öz vaxtından tamamilə, bəziləri isə bir hissəsini istifadə edib. 16 sentyabr 2013-cü ildə keçirilmiş püskar... Hörmətli seçkilər, siz eşitdiniz burada Zahid Oruc mənə sual verir. Zahid Oruc, sən hansı haqla mənə sual verirsən? Sənin mandatı Avropa Parlamenti ləğv eləyib. O mandat Nemət Əliyevə çatmalı idi. Sənə görə Azərbaycan hökuməti cərimə ödəyib. Hələ bütün bunların müqabilində gəlib bir prezidentliyə namizəd kimi də millətin qabağına çıxırsan. Biraz bunları düşünmək lazımdır. Və burada Əli Əhmədov da bəzi şeylər dedi. Mən birinci, ikinci çıxışlarımda müəyyən fikirlər demişdi və ümid edirdim ki, Əli Əhmədov iki deməli debata ki, gəlmir, o materialları toplayacaq. O 48 milyard Əliyev ailəsinin Azərbaycandan çıxartdığı deməli vəsaitlərin, materialların toplayıb gətirəcək və bu millətə izah eləyəcək. Amma təəssüf ki, biz bunu görmədik. Ona görə mən yeni bir sualı, məsələni qaldırmaq istəyirəm. Bugün sentyabr ayının 26-sıdır. Həmin gündür ki, Gülər Qeyd işə başladı. Açıldı Gülər Qeyd. Diqqət yetirin. Rüşvəti alan da yeni Azərbaycan partiyasının üzvüdür, verən də yeni Azərbaycan partiyasının üzvüdür. Əgər bir partiya və bir partiyanın sədri mandat alveri ilə məşğul olursa, onların nə mənəvi haqqı var ki, bugün yenidən prezidentliyə iddiaçılar rolunda çıxış etsin. Və mandat alvarı dövləti cinayətdir. Çünki burada siyasi postların satılmasından söhbət gedir. Konstitusiyaya görə ən ağır cinayət siyasi postları satmaqdan ibarətdir. Bununla da faktlar açıldı. Yeni Azərbaycan Partiyası və onun rəhbəri İlham Əliyev parlament yerlərin siyahı ilə ya peşkəş yer verir, ya satır. Saxlayıram vaxtımı. Cəmil Həsənli, 2 dəqiqə 35 saniyə vaxtınız. Hörmətli seçicilər, siz burada insanların hansı tərbiyənin sahibi olduğunu gördünüz. Əlizadə deyir, mənimlə bağlı kompromat toplayırlar. Sənin elə vücudun kompromatdır da, sənin haqqında nə kompromat toplanacaq? Və mən bir neçə kəlmə monopoliya barədə danışmaq istəyirəm. Bütün vətəndaşların əziyyət çəkdiyi, bütün vətəndaşlarının həyatına təsir edən monopoliya barədə danışmaq istəyirəm. Azərbaycan bir neçə nəfər tərəfindən deməli icariyə götürülmüş bir əraziyə bənzəyir. Və monopoliya bu millətin belin qırır, yaşayışın qırır, onun təminatın, həyatının təminatına çox ciddi zərbələr vurur. Bəzən deyirlər, monopolist filan nazirdir, o birisi nazirdir, nə bilim, prezident aparatında kimdir? Bu ölkədə bir monopolist var, bir baş monopolist var, o da İlham Əliyevdir. Və İlham Əliyev bu respublikanı məhz holding kimi idarə edir və elə bil ki, ayrı-ayrı nazirlərə bunu icariyə veribdir. Diqqət yetirin, Yeni Azərbaycan Partiyasının nümayəndələri
Azərbaycanla işğal olunmuş ərazi, əhali ilə əsir götürülmüş millət kimi rəftar eləyir. Bu necə hakimiyyətdir? Hakimiyyətin məqsədi millətə xidmət etməkdən ibarətdir. Həkimin maaşına baxın, burada dedilər, burnu qanayandan barmağı qanayana qədər İrana qaçır. Niyə bu ölkənin səhiyyəsi belə etimadsız vəziyyətə düşdü? Çünki dərman monopoliyada, hətta cərrahiyyə əməliyyatları monopoliyada 140 milyon hər il dərman almaq üçün büdcədən vəsait ayrılır. Yəni, havayı vətəndaşlara paylamaq üçün. Kim indiyə qədər bu havayı dərman alıb bu hökumətdən çıxardıb qoysunlar ortalığa? Müəllimin əmək haqqına baxın. Yeni Azərbaycan partiyasının rəhbərliyində təmsil olunan adamların müəyyən bir hissəsi 3 ilə, 2 ilə oxuyan adamlardır. Bunlar müəllim qədrini hardan biləcək? Rusiyada müəllim alır 1000 dollar, Azərbaycanda alır 100 manat, 120 manat. Bununla təhsili inkişaf elətdirmək olar. Yaxud da ki, pensiyalara diqqət yetirin. Neft ölkəsində 100 manat pensiya alırlar. Bunun hesabatını vermək lazımdır millətə. Sağ olun. Cəmilə Sənli, sizin təşkilatınız üçün ayrılmış efir vaxtı bitdi.